məhkəmənin hakimin də nəzərinə çatdım ki, bu qərardan onsuz da mən Avropa məhkəməsinə şikayət edəcəm. Yəni apellyasiya məhkəməsi, ali məhkəmə keçdikdən sonra apellyasiya məhkəməsinə, Avropa məhkəməsinə şikayət edəcəm və yəqin ki, Avropa məhkəməsi də burada mənim, yəni bu cəza növü təyin olunarsa, xüsusən azadlığın məhdudlaşdırılması, bu birinci mənim peşə fəaliyyətimin məhdudlaşdırılmasıdır. Bir müddətdir aralarında münaqişə yaranan jurnalist Təzəxan Mirələmli və bloger Ata Abdullayevin növbəti dəfə məhkəmə prosesi keçirilib. Prosesdə jurnalistin hüquqlarını Bəhruz Bayramov və Sara Əliyeva müdafiə edib. Mirələmli əlavə edib ki, ekspertiza rəyi ilə əlaqədar qaldırılmış vəsadət təmin edilməyib. Deməli, bu günləri məhkəmə keçən prosesdə ittiham tərəfi çıxış eləmişdi, prokurorluq. Yəni, cəzalandırmağını istəmişdi. Bunun müdafiə tərəfinin çıxışları oldu. Vəkillərin Bəhruz Bayramov və Sara Əliyeva Qışar Məratilovun əsaslarına xitam verilməsini istədi. Sonra mən çıxış üçün söz verildi. Mən orada dediyim sözləri burada da bir qismini təkrar etmək istəyirəm. Birincisi, mən bu cinayətə mən törətmə əməyini bildirdim və ümumiyyətlə mənim əməlimdə cinayət məcəlləsinin 221-ci maddəsinin tərkib hissəsinin olmamasını bildirdi. Onu da sübuta yetirəcək hər hansı bir dəlilin olmamasını da sübut etdim. Yəni iş materiallarında yalnız zərər çəkmiş kimi tanınan Ata Abdullayevin şikayəti və eksperti rəzəyə olmasıdır. Zərər çəkmiş tərəfin, yəni ittiham tərəfinin gətirdiyi dəlillər ondan ibarət idi ki, və mən onları vurmuşam, xəsarət etmişəm və təhqir etmişəm. Eləcə də onun və şahidlərin ifadələrində bir öz əksini tapmadı. Tamamilə bir-birinə zid ifadələr oldu. Ekspertiza rəyinə gəldikdə isə mən ekspertiza rəyində də rəyinə bağlı vəsadət vermişdim. O vəsadət təmin olunmamışdı. Orada da bildirmişdim ki, ekspertiza rəyində hər hansı bir dəlil yoxdur. Yəni orada hər hansı bir foto şəkil və yaxud da sıyrı və yaxud da qançırın olmasını sübuta yetirən bir xəsarət yox idi. Yəni, əgər olsaydı belə, bu adam şov sevən adamdır, həmin xəsarətləri, nümayiş elətdirərdi, göstərərdi, belə bir şey hallar olmamışdı. O ki, qaldı prokuror tərəfindən cəzanın istənilməsinə, yəni ona da etirazını bildirdim ki, ben bunu onunla əsaslandırdım ki, bu cəzanın özü, yəni cinayət məcəlləsinin həmin maddəsində 4 cəzanın nəzərdə tutulur. Birincisi, cərimə növü və ya cəzanın cəza hesab olunur. İkinci, islah işləri. Üçüncü, azadlığın məhdudlaşdırılması, dördüncüsü də azadlığının məhdudlaşdırılması. Və məhkəmədə də qeyd etdim son sözümdə ki, birinci və ikinci cəza növləri, yəni məhkum olunmuş şəxsin elə bil ki, dövlətə pul ödəməsi ilə nəzərdə tutulur. Yəni cərimə, eləcə də islah işləri, əmək haqqının müəyyən hissəsinin dövlət büdcəsinə keçirilməsi ilə. Amma üçüncü və dördüncü isə dövlət tərəfindən maliyyələşən bir şeylərdir. Yəni o qolbağın tətbiq olunması, xüsusilə üçüncü qədərdə vəsait aparandır. Eləcə də məhkum olunaramsa, məhkumluq həyatı yaşayaramsa, yəni dördüncü cəza növü, o da dövlət hesabına ödənilməlidir. Yəni bunu bildirdim ki, yəni nəyə görə dövlətin xeyrinə olan, dövlətin zərərinə olan maddi, yəni cəza növünü istəyir, elə. Və onu da bildirdim ki, yəni bu cəza növünü tətbiq olmaq, bu adam özün vətənpərvər kimi tanınır, vətəni sevən insan kimi tanınır. Yəni məhkəmənin hakimin də nəzərinə çatdım ki, bu qərardan olsa da mən Avropa məhkəməsinə şikayət edəcəm. Yəni apellyasiya məhkəməsi, ali məhkəmə keçdikdən sonra apellyasiya məhkəməsinə, Avropa məhkəməsinə şikayət edəcəm və yəqin ki, Avropa məhkəməsi də burada mənim, yəni bu cəza növü təyin olunarsa, xüsusən azadlığın məhdudlaşdırılması, bu birinci mənim peşə fəaliyyətimin məhdudlaşdırılmasıdır. Yəni mən jurnalist kimi saat 23-dən saat 7-yə kimi müəyyən vaxtda evdən çölə çıxa bilməyəcəmsə, bu mənim ekstremal şəraitdə fəaliyyət göstərməyə maneədir. Yəni bu mənim ifadə azadlığımın pozuntusudur.